düştü. Hay Allah. Tabii çok güzel çıktı. Bak her şeyin tebisi. Vallahi çok güzel. Çok hay Allah. Sadem Hanım sizden isteyeceğim ifa. Şahanedir. Benim gözlerim. Zaur Kemal bir şeriflerle yazıp borçalı eliyim. Ümumiyyətlə bütün Azərbaycan telli borçalıdan hansı ifalar istəyirsinizsə elə sazda bütün ifalarını sazda ifa edəcək. Bugün canlı ifalar təqdim olunacaq. Buyurun, nə oxuyacaq? Çalış bura gələnləri hamısı canlı oxudur. Çalış əzizim. Çalışıram, neyinim vallahi. Bax, mən belə təbii səsim birinci dəfə eşitdim. İnan nə qədər məlahətdir. Bu mikrofonlar dəyişir səsləri bəzən. Telli həm gözəl ifa etməyi var müşayiətdir, həm də gözəl oxumağı. O hər adama şamil olur. Arzunu doxdurasan təbii, gözəl səsi var. Hökmən, fonoqrama yox. Canlı oxuyun. Canlı, indi sabirəm, gör necə oxuyacaq canlı dostlar. Canım bağban kızım, gözüm bağban kızım. Canım bağban kızım, gözüm bağban kızım. Yanakları kırmızı, canıma bağban kızım. Dodakları kırmızı, canım bağban kızım. Yanakları kırmızı, canım bağban kızı. Dodakları kırmızı, canım bağban kızı. Körül dostluyu seçen de ben, aman aman aman. Sevdim ancak sınamadım, sınamadım. Sevdim ancak sınamadım, ya. Əzizim, heç bir kəsini qınamadım, aman, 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 aman. Heç bir kəsini qınamadım, əkdiyini biçəndə mən, aman, aman.
imtihandır bilinə dostlar. Aycan. Belaya heç kəsin başı dəyməsin. Ağlatsa insanı ay sabir müəllim, Vüsal ağlatsın, gözün üzə kədər yaşı dəyməsin. Nadanlıq eyləyib gülməyən nə var? Dünyanın sonunu bilməyən nə var? Mərdin gülləsindən ölməyən nə var? Kişiyə namərdin daşı dəyməsin. Ağlasın bəhməni bir el gözəli, çünki daşa dəyib bəxti nəzəri. Sabir müəllim, qoy məni öldürsün bir loğman əli, amma amandı yarama, naşı dəyməsin, naşı dəyməsin, eşq olsun. Sevdim amca, sınamadım yar, ya dolar inanmadım. Heç bir kəsi qınamadım, aman aman. Heç bir kəsi qınamadım, əkdiyini biçəndə mən, əkdiyini biçəndə mən razım. Razım haqdan möhlət istə, Razım haqdan möhlət istə, bəlkə güldün son nəfəsdə. Ay saf çaldırın ey qəbrim üstə ayağım. Saz çaldırın qəbrim üstə, bu dünyadan ey bu dünyadan köçəndə mən ayacağım. Aman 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 ayda. Dağlar başında lale, heyranam üstə qalə. Dağlar başında lale, heyranam üstə qalə. Sən mənim səma gözəl, ay qəşəy qız səmayə. Sən mənim sən sevgilim, ay gözəl qız səmayə. Canım səmayə, gözüm səmayə. Yaşıl başları zəllər, ala gözlərsiz əllər. Yaşıl başları zəllər, qara gözlərsiz əllər. Elçi gəlsə yöz gələr, mən yanaram səmayə. Elçi gəlsə yöz gələr, mən yanaram səmayə. Canım səmayə, gözüm səmayə. Həmişə mən söyləmişəm ki, ümumiyyətlə biz həmişə tamaşaçılara keyf veririk, əyləncə veririk, onlara xoş istirahət bəxş edirik. Özümüz də istirahət etmək istəyirik. Özümüz də istirahət etməliyik. Tel istirahət edə bilirsiniz və Sabir müəllim istirahət edə bilirsiniz. Gözəl sualdır, Zaur bəy, çox gözəl sualdır. Özünüzə vaxt ara bilirsiniz. Həqiqətən gözəl sualdır. Ələl xüsus bu musiqiçilərə, müğənnilərə və xanəndələrə aid olan gözəl sualdır. İnanın biz də istirahət eləmək istəyirik. Hansı ki gözəl ifaçılara qulaq asıb qəlbimizi fəth eləyən ifaçılarında inanın biz də istirahat edir, deyirik, oxay, sağ ol qardaş və yaxud sağ ol xanım, sağ ol bacı, nə gözəl. Belə hallarda... Oxuyan, ümumiyyətlə, xanəndə oxuyan da oxuyandan istirahat edir. Mən deyirəm, bir yerə olam. Məsələn, telini götürüb gedək Mazambikə.
Ölərlər, onlar ölərlər. Ölərlər onlar, qırılarlar inan. Xaricdə olmuşam telli. Krokodil görsün şeydən sudan çıxsın. Başa düşmədim. O bəyəm qorxuludur ki. Krokodilə qorxmusan? Fil gəlsin, o səs çıxardı.